Salam değerli izleyiciler, hoş gördük sizleri. Beləliklə, ötən videomuzda biz ADDS-in qurulmasını həyata keçirdik və növbəti DNS və DSP-nin qurulması həyata keçirdik ki, nəzərə çatdırım ki, DNS məhz Active Directory Domain Services rolu qurularkən üzərində default, yəni qurulmuş halda gəlir və ona görə də DNS-in qurulması üçün ayrı komanda var mı? Mən sizə o komandanı indi hal-hazırda nümayiş etdirəcəm. Beləliklə, DNS-in qurulması üçün biz install Windows feature DNS komandasını yazarak ve gördüğünüz gibi artık bizim DNS'imiz true, yani ki yüklülük haldadır. Success məlumatını bize verir bu halda. Ve diğer bir metod ise DNS'in işlemesini görmek için evvel getirdiğim gibi get Windows feature ulduz işarəsi daxilində biz DNS yazaraq baxırıq. Bəli, DNS artıq installed, hətta tools belə installed, yəni güclü vəziyyətdədir. Və eləcə də biz sizə DHCP-nin qurulmasını göstərəcəkdik. Və gəlin baxaq, DHCP rolu hal-hazırda bizdə yükləməyib. Bəli, DNS buradan da gördüyünüz kimi güclü haldadır. DHCP isə xeyr, available, yəni yüklənməmiş haldadır. Və nəzərə çatdırım ki, artıq bizim forestimiz qurulandan sonra, yəni domain kontrolümüz qurulandan sonra biz sizə this PC properties, yəni xüsusiyyətlər bölümünə girərək qurulmuş domainimizin adını göstərə bilərəm. Araz.com bizim domainimizin adıdır və beləliklə biz PowerShell vasitəsilə kompüterimizə ad verəcəyik. Görürsünüz, bu Microsoft Windows-un üzərində gələn bir default bir kompüter adıdır. DSP rolunun qurulmasında mən düşünürəm ki, növbəti videoda biz həyata keçirək, çünki DSP rolunun qurulmasında müxtəlif proseslər vardır ki, orada scope və digər toolsların belə deyək də featureslərin qurulması mütləq haldır ki, düşünürəm bu bir qədər vaxt apardığından video çox görsənə bilər. Ona görə də növbəti videoda tək olaraq DSP-nin qurulmasını həyata keçirəcəm. Belə işlə, gördüyünüz kimi artıq bizim ADDS-imiz, DNS-imiz hazırdır və DNS yenə deyirəm, bir daha təşəkkür edirəm. ADDS qurulaşan üzərində default olaraq üçlü halda gəlir. Beləliklə, sizinlə sağollaşıram növbəti videoda DSP-nin qurulmasını, DSP-nin və scope və digər proseslərin həyata keçirilməsini biz sizə göstərəcəyik. Sağ olun, növbəti videoda görüşənə dək.